Ədalət müəllim, işğaldan azad edilmiş kəndlərdə, şəhərlərdə artıq 7 aya yaxındır ki, foto, video, reportajlar bizə təqdim olunur. Ora ezam olunmuş insanlar, müxbirlər, reportörlər var, jurnalistlər var və demək olar ki, hərbi əməliyyatlardan dərhal sonra Qarabağa ezam olunmuşdur. İndi baş verən hadisədən sonra necə davranmalıdır həmin jurnalistlər, həmin ezam olunmuş şəxslər? Biraz da diqqətli olmalıyıq, bunu bildik. Amma təhlükəsizlik necə təmin olunurdu və indi daha da ciddi təmin olunmalıdır mı? Fərziyyəniz. Baş verən hadisədən mən də özlərin üzüntülərimi bildirirəm. Həlak olanların yaxınlarına baş sağlığımı çatdırıram. Xəsarət alan qardaşlarımızın isə hər birinə təcili şəfalar diləyirəm. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Baş verən bu hadisə Azərbaycanın dediyimiz kimi ilk dəfə deyil ki, bu müharibədə həm 92-ci illərdə, həm indi jurnalist itirdiyimiz, yəni azad sözə atılan ilk erməni gülləsi deyildi. Hər səndə bunun adı mina olsa da, bu başqa bir adı da onun azad sözə, azad fikrə, insanlarımıza, mülkə halimizə, öz ərazimizə qayıdışımızı tezləşdirmək, orada baş verən prosesləri dünya ictimaiyyətinə çatdıran jurnalistlərə qarşı atılan bir mərmi idi. Bu mərmilərin sonu gəlməlidir. Bundan ötürü Azərbaycan tərəfi bəlli bir addım atacağından heç birimizin şübhəsi yoxdur. Amma hər birimizin özünün də belə deyə, yerinə yetirməli olduğu təhlükəsizlik məsələləri var. Bu səfərlər qurumların birbaşa nəzarəti altında baş verməlidir. Minaların bastırılmasına dair tarix rəsmi açıqlamaya əsasən biz duyduq Respublika Prokurorluğu onun müharibədən sonrakı dövrə aid olduğunu deyir. Halbuki bəzən bu fikirlərdə haçalanma var idi. Yəni, həmin ərazidə çəkilən videoda yolun torpaq qatının, həmin o minaların bastırıldığı yer ehtimal olunan ərazinin rəngi digər ərazidən fərqlənirdi. Bəli, Emin Bey şahidsə, bəli, bəyə ona, söylədi ki, ona, bütün yol bəli, ona, beləymiş. O kim olsa, həmin o görüntüdən aman mina görünürdü. Bəli, İlkin bəli. Olaraq bunun belə qəbul olması normal idi. Belə anlayardı. Açıqlama gəldi, həm də qardaşımız da dediyi kimi, həmin ərazidə demək ki, yer qatının belə deyək, əhəng daşı ilə torpağın qarşığından ibarətdir. Dağ yoludur, bu bəli. Mümkündür. Ona görə də bu məsələlərə getdikcə aydınlıq gələcək. Minanın modelinə, markasına aid artıq gəlib Rusiya istehsalı TM-62 fuqas tipli tank əleyhinə minadır, kifayət qədər təhlükəli və əgər bu 40 tonluq tankın tırtılını dəyib içindəki ekipajı məhv edə bilirsə, tırtılı yerindən çıxara bilirsə, tankın özünün yerdən üzə bilirsə, o zaman bunun nə qədər gücə malik olduğunu 10 tonluq yük maşını ilə 40 tonluq tankı müqayisə etdikdə belə deyək ki, partlayışın nəticələrinə dair heç kimdə şübhə qalmamalıdır ki, bir minada bunu etməyə qadirdir. Hə, bu mina niyə indiyə qədər görünməyib və s. buna dediyimiz kimi həmin o dərinlikdə, çuxurun dərinlikdə olması, minanın daha dərində yerləşdirilməsi, bir çox vasitələrin o minanı görməməsinə səbəb ola bilər. Bu mümkündür. Çünki istənilən vasitələr 25-35 santimetrdən dərində detektor görmür. Ona görə də bir çox yeri detektor yoxlayandan sonra minaxtaranlar oranı bir də şufla yoxlayırlar. Buna görə minaxtarma prosesi ləng, uzun müddətli, belə deyək, böyük vəsaitlər tələb edir ki, hər bir santimetrdən söhbət gedir. Hər bir minanın ölçüsü qədər olan yer həm detektorla, həm şufla. İndi təsəvvür edin, oradakı yol, qaya, daş və ora şub batırmalıdır. Şub girməz axı ora. Qayalıq var. Qazılıb, bastırılıbsa 6 ay qabaq nə qədər üzərindən maşınlar da işləyib, işlək bir yoldur. Yəni, təhlükənin miqyası kifayət qədər genişdir. Nə edə bilərik? Biz Ermənistan tərəfindən yaxşı bir şey gözləyə bilmərik. Və bu sürprizlər 7 aydır ki, davam edir. Bir yax, qeyd olundu, din adamı gəlib insanları döyüşə səsləyir. Halbuki, bizim noyabr ayının 17-ndən qüvvəyə minən, üç tərəfli birgə bəyanata görə Qaregin'in başını sığalladığı o əskərlər, erməni silahlıları daha doğrusu, həmin ərazidən çıxmalıydı. Sülməramlı girməliydi, onlar da çıxmalıydı. Ermənistan bunu etməyib. Ən azı dünənə qədər etməyib. Vizual görüntülər də yoxdur. Laçın dəhlizini biz dərhal təqdim elədik. Yəni, biz açırıq əlimizdə olan
belə deyək, imkanlarımızı ermənilərin belə deyək, sülhə gəlməsi üçün, bu qanın, qadanın, qanın bitməsi üçün əlimizdən gələn etdik. Əvəzində nə görürük? Paşinyan əvvəlcə Səngəzurun açılmasına imza edir. Belə deyək, yumuşaq bəyanatlar verir. Gedir Fransaya, oradan bəlli təlimatlar alır. Gəlir burada indi başqa bir şeylər deyil. Bəzi xalqlar var ki, insan dilini anlamazlar. Bəzi xalqlar var, yumruq güc qüvvəsini anlayarlar. Görünür ki, bizim səbrimizi sınamaq istəyirlər. Görünür ki, bir daha o dəmir yumruğun, belə deyək, ağrılı acılının nəticələrini öz üstlərində testdən keçirmək istəyirlər. Bunun başqa adı yoxdur ki. Minalanmış xəritələrin Azərbaycana təqdim edilməsini 49-cu il konvensiyası, 80-ci il konvensiyaları birbaşa tələb edir. Üstə gəl, mən nəyə görə Azərbaycan tərəfi olaraq Ermənistana biz dəhlizi verməliyik, onlar minalanmış ərazi xəritəsini verməməlidirlər. Azmış kimi bugün erməni polkovnik çıxır Twitter hesabından yazır, efirdə səsləndirir ki, 17 yük maşını, minanı mən basdırmışam Qarabağ ərazisinə. Laçın-Kəlbəcər ərazisinə. Laçın-Kəlbəcər ərazisinə. Xəritələr də məndədir. Şərt qoyur. Şərt qoyur. Bu birbaşa sübut etmirmi ki, Ermənistan bütün bu baş verənlərdə birbaşa məsuliyyət daşıyır? Terrorunu davam etdirirsən. Bunun üzərində bu baş verən hadisələrə, həm Hadrut tərəfindən daxil olan erməni diversantları ilə bağlı hadisəni, son dəfə 6 nəfərin saxlanılması ilə Kəlbəcər ərazisinə daxil olan koordinatları göstərməklə birbaşa iş başında yaxlanan diversantlar, bugünkü jurnalistlərimizlə ayın 4-də baş verən hadisələr, bunun da altına gətirib o erməni polkovnikin verdiyi bəyanatı qoyduqda bizim bir terror dövləti ilə qonşu olduğumuza hansısa bir şübhə qalırmı? Mən bura Xocala hadisəsini və quşçular, Malıbəyli, digər və digər. Yox, bunun heç birini görməyəcəklər. Fransa bunun heç birini görməyəcək. Hamısın necəsə mal alamağa çalışacaq. 30 il Azərbaycanın işğal altında olduğu ərazilərin və 4000 əsrin azad olunmasını görməzdən gələn Fransa 6 nəfər diversantın iş başında yaxalanmasını anında görür. Bilirsiniz mi? Artıq bu Azərbaycan cəmiyyətində bəlli bir ictimai sifariş formalaşdırır. Düşmən cəzalanmalıdır. Etdiyi əmələ görə cəzalanmalıdır. Görünür o erməni polkovnikin Azərbaycanın necə ki bugün 14 nəfər o noyabrın 26-sında Şirakdan gələn diversantlar necə ki bugün məhkəmədə idilər. Görünür erməni polkovniki də o dediyi sözə görə məsuliyyət daşımalıdır. Necə ola bilər ki, məxfis hesab olunan sənədlər, xəritələr, hansı ki hərbi hissənin, Müdafiə Nazirliyinin və korpus və ya diviziyanın hərbi hissənin tabi olduğu məxfis hissəsində saxlanılmalı olan sənəd erməni polkovnikin əlində gəzir.